Bu il Salyan'da ümumilikdə 133 kilometre kadar kanal Lildən təmizlənib. Salyan Meliyo Servis İdarəsinin əsas fəaliyyəti suvarma kanallarının, kollektor drenaj şəbəkələrinin Lildən təmizlənməsi, hidrotexniki qurğuların əsaslı və cari təmirindən ibarətdir. İdarə tərəfindən yeni nasos stansiyası tikilib və istifadəyə verildiyi andan təsərrüfat sahiblərinin suvarma problemlərinin aradan qalxmasına şərait yaradıb. Həmçinin nasos stansiyasının sayəsində əhalinin su ehtiyatları tam təmin olunur. Hal-hazırda dayandığımız Yeni Muğan nasos stansiyasıdır ki, bu da Şür çayında suyun səviyyəsinin aşağı düşməsi ilə əlaqədar əraziyə su verilməsində çox çətinliklər çəkilirdi. Bu ildən deməli mart ayından başlayaraq yeni əlavə köməkçi nasos binası tikildi. İçərisində bir ədəd əlavə 20 endin nasos nasos quraşdırılmaqla. Bunun ilə də ərazinin su ilə təminatı tam bərpa olunmuşdur. Külün aşağı düşməsi bu bir nasosların işləməməsinə səbəb oldu. Gecə gündüz uşaqlar burada əziyyət çəkirdi, su vaxtında gedib çatmırdı. Təsərrüfata sahələrə taxılımızı, yoncamızı sulaya bilmirdi. Bostanlarımız yanırdı. Bu sağ olsunlar, təşəkkür edirəm Melioratsiya İdarəsinə ki, bu nasos stansiyanı burada qurandan sonra bütün su problemlərimiz bizim həll oldu. Salyan Meliyo Servis İdarəsinin balansında 13 ədəd Dragline tipli ekskavatoru, 2 ədəd ST16 tipli buldozeri var. Hazırda bu texnikalarla 7 sifarişçi təşkilatın işləri görülür. Bu ildən tender müqaviləsi ilə çalışan idarənin əməkdaşları işlərinin yüksək qiymətləndirildiyinə görə daha da həvəslənib. Salyan Suvarma Sistemləri İdarəsində Yomuşlu kanalı, F kanalı, F4 kanalı, A kanalı təmir olunub. Qeyd edək ki, Salyan Meliyo Servis İdarəsinin əsas fəaliyyəti Salyan, Hacıqabul və Biləsuvar rayonları ərazisində kollektor və suvarma kanallarının Lildən təmizlənməsidir. Bu işlərdə tam vaxtında keyfiyyətlə yerinə yetirilir.